Rusiya Ermənistanın baş naziri Nikol Paşinyanın təhlükəsizlik sahəsindəki əlaqələrin şaxələndirilməsi ilə bağlı dediklərinə aydınlıq gətirəcəyinə ümid edir. Bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. O qeyd edib ki, bu məsələ Ermənistanla təmaslar zamanı müzakirə ediləcək. Peskovun sözlərinə görə Kreml The Wall Street Journal nəşrini mənbə kimi qəbul etmir və bu səbəbdən Paşinyanın məhz nəyi nəzərdə tutduğunu dəqiqləşdirmək lazımdır. Kreml rəsmisinin fikrincə, Rusiya və Ermənistan arasında dialogun müxtəlif nəşrlər, xüsusilə The Wall Street Journal vasitəsilə saxlanması bəyənilən deyil. Ona görə də biz erməni dostlarımızla söhbətimizi, dialogumuzu davam etdiririk və bundan sonra da davam etdirəcəyik. Bizim çox geniş gündəliyimiz var.